Bütün gecəni yatmamışam əsəbimdən. Bugün özümə 100% söz verdim ki, mən o deputatın cavabını verməliyəm. Nə üzünə olur olsun. Bu qədər belə olmaz. Bu qədər Azərbaycan xalqını tapdamaq olmaz. Azərbaycan xalqını təhqir eləmək olmaz. Nəyə görə Azərbaycan cəmaatı atxod olmalıdır? Niyə? Azərbaycanın yaxşı-yaxşı oğlanları, belə mənəm deyən mərd oğlanları, mərd insanları Avropadadır, Rusiyadadır. Nəyə görə o sözü deyir? O gəlib Rusiyada Azərbaycanları görübdür mü? Ona görə o sözü deyir o. Bəlkə Azərbaycan Rusiyada yaşayanlar ona nəsə eləyibdir? Rusiyada yaşayan